Əməkdar artist Yaqub Zurovçulu xeyli vaxtı səbirsizliklə gözlədiyi an gəlib çatdı. İfaçı Üzeyir Hacıbəylinin ev muzeyində canlı konsert verdi. Sən mənim, sən ana yurdum, ana yurdum, ay Yaqubun canlı ifasını dinləmək üçün bir çox ziyalılar bir araya gəldi. Səbəb isə Yaqub Zurovçunun dahi bəstəkar Üzeyir Hacıbəyliyə həsr etdiyi Bax bu albomu oldu. Oradan da deyirəm, mən fəxr edirəm ki, bugün Üzeyir mənim evində onun əsərlərindən ibarət təqdimat mərasimində iştirak edirik. Bu, böyük bir fəxarətdir mənim üçün. Əməkdar artist ardıcıl olaraq həm Üzeyir Hacıbəylinin romanslarını, həm də dahi bəstəkar Tofiq Quliyevin ölməz mahnılarını ifa etdi. Buna görə çox sevinirəm ki, nəhayət Üzeyir bəyə də öz hörmətimi bildirdim Azərbaycanda da. Gələcəkdə də mən fikirləşirəm ki, ikinci əsərdə çıxacaq bir 5-6 aydan sonra onlar da Üzeyir bəyin tələbələrin musiqiləri olacaq. O bir dənə musiqidən çoxluğuna dünyada ən məşhur musiqi çoxluqdur. Eləmişik də yox. Eləməmişik də, bunu həqiqət. Betonun məbundan nəyə artırmış, biz bundan nədə qiymət versək, özümüzə qiymət verir. Hər gecəm oldu kədər, üstə fəlakət sənsiz. Hər nəfət çəkdim hədər, getdi o saat sənsiz. Və nəhayət, Yaqub ona dünyada şöhrət gətirən ayrılığı yenidən səsləndirdi. Ayrılıq demək ki, mənim şah əsərim idi və Azərbaycanda ayrılıq məni tanıtdırdı. Arzu elədim ki, Azərbaycanda yaşayam və nəhayətən də bu əmələ gəldi.